Qardaş, əkinimizin qiyməti yoxdur, boşa dönüm. Əkmişik, min cürə əziyyət çəkmişik, fəhləsi, su, hər nə içindədir. Gəl, qiymət yoxdur. 12 min tuma vermişəm, 3 hektar yer əkmişəm, heç 5 min qıl çıxarda almıram. Hələ fəhləsi vayna qalsın, atı vayna qalsın, kötanı vayna qalsın, ondan su vayna qalsın. Belə geçsən orada camaat əkindən imtin eləyəcək. Hazırki qiymət 25, 20, 15 qəpikdir. Alırıq tumu 1 manat 50 qəpiyə, 1 manat 70 qəpiyə. Mən onun nə qədər məhsul verməli ki, satmalıyım o qoyduğum ziyanı götürmək üçün də. O məhsul da çıxmır yerdən. Yerdə kartof qalı çürüyür. Qiymət cəhətdən ümumiyyətlə iflas vəziyyətdəyik. Bancılar üst-üstündən, borc biyəndən, dərman apıl, işçi apıl. Nə satdıqsa budur, satmadığımızda traktor salıb şumlatıracaq. Başqa heç bir şey. Yəni, onsuz da başqa yolumuz yoxdur. 20 qəpik qiymət var, ancaq heç onu da alan yoxdur. Məhsul da ki, yerdə çürüyüb gedir. Sahədə ki, gördüyünüz kimi batır hamısı. Nə məşkinəcə püskündədir. Ondan sonra banka pulumuzu verə bilmirik. Qalmışıq belə girinc vəziyyətdə. Kartofun maya dəyəri yüksək olsa da qiyməti çox aşağıdır. Bunun da səbəbi baş vermiş təbii fəlakət eyni zamanda əkin sahəsində çalışan fəhlələrin yüksək qiymətə 22-25 manata çalışması gün ərzində və Azərbaycan istehsal olunmuş məhsulun ölkənin xarici ölkələrə ixracı çox zəifdir. Buna görə də məhsul yerdə qalır. İstehsal olunmuş kartofun ölkə bazarlarında, eyni zamanda ölkədən xaricə aparılması qeyri-mümkündür. Yəni, ixracı yoxdur, dayandırılır. Masallıda da fermerlər eyni problemlə üzləşib. Təsərrüfat sahibləri hektarlarla sahədən məhsulun maya dəyərini belə götürə bilmədiklərini bildirir. 8 hektar yer əkmişəm, qardaş. Bunun da ölü yeri, rasodu, yəni maya dəyəri 10 min manat hektarına. Azot 45 manat, benzini baha, torpaq özü baha. Amma belə qiymət olmayan yerdə heç bir mənası yoxdur bunun əkməyin. Əvvəllər 1 manat 10 qəpik, 1 manat 20 qəpikdən başladıq. Yavaş-yavaş məhsul bollaşdıqca düşdü qiymətlər. Bugünkü günü gəlib 20-25 qəpik olubdur. Toxumun kilonu 1 manat 30 qəpiyə satıblar, indi heç 20 qəpik almırlar. Heç bu öz dolanışıq ödəmir. Bunun da əsas səbəblərindən biri odur ki, idxal olunan məhsul ixrac olunmur. Toxum bilirsiniz, əsasən Rusiyadan, Kemerovdan gəlir. Özümüzdə toxumçuluq yaransa, bu da misal, aşağı qiymətə satıla bilər. Əlbəttə, toxumçuluq hər il misal, vəsadət qaldırılır, amma bu işi nə qədər hələ həllini tapmayıb. Fermerlər deyir ki, gübrələrin və xaricdən alınan toxumluq kartofun bahalaşması və məhsulun xarici bazarlara çıxarılmasındakı çətinliklərə görə gələn il kartofun daxili bazarlarda da qıt və baha olacağı gözlənilir. Mütəxəssislər isə problemin çıxış yolunu ölkəmizdə toxumçuluğun inkişaf etdirilməsi, toxumluq anbarlarının yaradılması və saxlama kameralarının tikilməsində görür.